Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İranın Sistan və Bəlucistan əyalətində sərhəd polisi ilə silahlı qruplaşmalar arasında insident olub. Report İrnaya istinadən xəbər verir ki, bu barədə İranın sərhəd mühafizə xidmətinin komandanı General Əhməd Əli Gündərzi bildirib. Onun sözlərinə görə silahlı qruplaşmalar təxribat aktları hazırlamaq məqsədi ilə Cənub-Şərq sərhədlərindən gizli şəkildə ölkəyə daxil olmaq istəyib. Əməliyyat tədbirləri nəticəsində xeyli partlayıcı maddə ələ keçirilib. Silahlı qruplaşmalar İran sərhədçilərinin müqavimətindən sonra ölkə ərazisini tərk edib.